Ümummilli Lideri Tələvin 90 illik jubiley münasibətilə Daxili İşlər Nazirinin əməkdaşları Dövlət Bayraq Meydanı ilə tanış olublar. Nazirin əməkdaşlarına Dövlət Bayraq Meydanı haqqında ətraflı məlumat verilib. Bildirilib ki, 2007-ci il noyabrın 7-sində Prezident İlham Əliyev tərəfindən Bayraq Meydanının yaradılması haqqında sərəncam imzalanıb. Dövlət Bayrağı Muzeyində olan Daxili İşlər Nazirinin əməkdaşlarına muzeydə saxlanılan gərilər, pullar, tarixi bayraqlar, medallar, ordenlər haqqında ətraflı məlumat verilib. Sonda isə Ümummilli Liderin həyatı və fəaliyyətindən bəhs edən foto-sərgi və film nümayiş etdirilib.